Region As TV olarak öten sujetlerimizde bu aile hakkında çekip sizlere təqdim etmiştik. Adının çekilmesini istemeyen Kazan şehrinde yaşayan həmyerlimiz həmin aileye maddi yardımlar göndermişti. Ay Zemine bacı. Deməli, əziz dostlar, ötən səfərdə bu ailə haqqında məlumat vermişdik, mətbuatda çəkib göstərmişdik bu ailənin vəziyyəti. Və eyni vəziyyətdir, həmin durumdur. Nəsə deyəsən, evdə yoxdur. Biz bura yardım gətirmişik, sağ olsun. Göytəpədən olan Kazanda yaşayan qardaşımız, eyni zamanda bizim Göytəpəli Ramil Bayramovsa təşəkkür edirəm ki, ən azından bizim o çəkilişimizə baxıb o qardaşlarla bir yerdə siz iş qurursunuz. Minnətdarım. İndi biz məcburuq ki, yəni payı geri qaytarmayaq, qapını açaq. Pellə bağlanıb bura. Bu əşyaları qoyacağıq. Yəqin ki, ailə gəlib özür ama onları koy zahmet olmasın içeri kardeşim sen. Öyle yere koyak ki bu sumkanı da ben götürüm. Bunu öyle yere koyak ha. Bunlar hamısı. Erzaklardır bu aile için. Yani hiç olmazsa bir hafta bu aile burada yaşayar, dolanar. Sağ olsun bizim kardeşlerimiz. Yani bunun içinde et məhsuludur. Bunu öyle bir yerden asaq ki. Yani, gör kapı açılsa içeri koy. Yok kapıları bağlıdır. Bunu haradansa biz yəqin ki asacaq. Bunu asacaq buradan ki bu ailə pişiyə buna dəyməsin. Deməli hörmətli izləyicilər, vəziyyət olduqca gördüyünüz kimi bu formada ailə burada yaşayır. Xəstə uşaqla bir gəlindir. Həyat yoldaşı rəhmətə gedib. Onların yaşayışı budur. Sağ olun dostlar, bizi izləyənlər. Biz ötən səfər çəkib göstərdik, sizlər bu ailəyə yenidən yardım oldunuz. Həqiqətən də bu bizim üçün qürur verici bir histir ki, bizim çəkilişlərimizə siz də səssiz qalmadınız. Murad Hüseynov, İlham Seyfiyev, Region As TV, Göytəpə.